تنزاور خاطراتی محسر زچی رژیم شاهنشاهی دیدی من ایلشمشتیم مغازدا بی دانه سرهنج وارد اولدو خانم اینا خانم تقریبا حسین دیدی اما özün düzeltmişti مودا سالمشتی بی او وارد اولدولار dedi bir seri kitaplardan verme. Ben bir seri bağladım. O zaman da ucuzdu. Biri 4 tümen, 5 tümen idi. Oldu hamısı 30 tümen. 30 tümen koydum ben o camaçının üstüne. Bu çıxattı 1000 tümen koydular. Ne getirdim? Dedi ne? Biz gerek bir cebe ne oğul getireydik. Vəli bilmədi səni bu asanlıqda görəcəyik, elə sən bunu bir noğul hesab eləcəyik, nə biləxərə. Ondan sonra bu sərhəngi dedi, cənab-ı kərimi, bizim bu xanıma bir söz deyilən. Dedim, cənab-ı sərhəngi, o olan işdir. Dedi, mən xahiş edirəm, dedim, o olan işdir, qeyri mümkündür. Bu xanım dedi, ay kərimi, nə mənə desən mənə qəbuldu. Dedim, bə xanım, icazə verin, yazım o. Kitabların birinin dalına özünüz oxuyasınız o tərəfdə, buyda utanın. Dedi, mane yoxdur. Mən yazdım ki, cəzakallah xanım, 80 yaşım var ki, təsir eyləyib eşqün qlubə, özün pir olmasan, özün pir olmasan eşqün cavandır, edirsən gündə ziynət 7 növbə. Xərabə dam kimi səqfün tökülmüş, qalıb bir kirli ləxşət çarı çubə. Bunu sən də qanıbsan, kördü millət. Təfavüt yox qoyan heç zişdi xubə. Gərək səndən yatan üç quslu qoysun. Cənabət məsiməyid bir də tövbə. O qəd yazdı vəsfindən kərimi, qələm döndü əlində quşdu xubə. Yazdıq bəli, getdi. Sabah yox, bir gün ay məşəri tanırdı. Postxana məmuru vardı, Hüseyn Minnik deyərdilər, pasiban idi. Bu dedi ki, ustad, bir dənə bəstəm var. Dedim, hardan? Dedi, Urumiyyədən. Dedim, vay, kitablar qeydibdir. Getdi, gördü, yox, iki bəstə noğuldu, bir dənə lohu təqdir ilə, bir təşəkkür ilə yazıblı. Bu da bir kiçik xatirə idi, mən əmr elədilə, onu ərz elədim məhzərdə.